2-ci ayə. Xaləqol insana min alaq. Xaləqə yaratdı kim? Burada fail yoxdur, fel var, yəni yaratdı feldir. Bəs yaradan kimdir? İş görən kimdir? O fail deyirlər. O hal təqdirindən ki, içərisində gizlində yaradan kimdir? Allah. Biz hardan bilirik? Allah 1-ci ayədən. Rəb Xaləq, o Rəbb çi yaratdı? Deməli Rəbb yaradandır. Və xaləqə o Rəbb yaratdı insanı. İnsanı min aləq, min tondan deyə. Aləqdəki oxumuşdu laxtalanmış qan. Min aləq bütün yaratdığını kənara qoyur. Çox məğlidir burada. E, nəridə Allahın kimi məxluqatı var, heyvanlar, bitkilər, mələklər, nəblim, cinlər filan-filan. Niyə məhz insandır? İnsanı yaratdı laxtalanmış qanla yox. Onların lütfəsi laxtalanmış qanla deyil, başqa bir şeydəndir. Yəni də ki, hamısının xilqəti eynidir, amma insanı ki, insanın xüsusi vuruğu var ki, insan böyük yüksətdir. İnsan əzəmətlidir və insan loğalanmasına başa keçmişin budur baxımından. Aydındır? Bütün yaradığının çanağa qoyub yalnız insanın deməsi mühüm varlıq. İnsanın mühüm varlıq olmasını bildirir. Heyvan, bitkilər, əmələlər, cinlər hamısı, amma insan oxumuşuq biz bundan əvvəl olan Tin surəsindəki laqad xalaqnal insana fi ahsana təqdim. Ən gözəl biçimdə, gözəlliyi də o munzuğun bənərlərinə kimi nəzimlə, səliqə ilə İnsan ocaqda səliqə ilə həmişə yerində olmağı ilə Allah yaradı o insandır. Mən bura insanın üstündən danışıram. Gözü heyvanında xalqi təqatı əladır. Dəyərlərim hər bir e, məxluqatın, bütün heyvanların, bütün məxluqatın. Amma niyə insani yaratdıq gözə biçimdə insanın daha mühüm məxluq olmasını bildirir? Ki insan sən bax bu sanam. Və vaxta insanın mühüm varlıq olması bildirmək üçün bu ayədə məhz insan deyir alək imişi də bir necə mənası var. Bir də nədir? laxtalanmış qan mənasını ifadə edir. Bir şey yapışmaq. Məsələn, imişi zəli. Necə zəli bir şey yapışır? Zələn özü yox ha. İnsan zəldən yaranmayıb. Onun demişi xüsusiyyətin misavır. Necə ki zəli yapışqandır, laxtalanmış qanda elədir. Adındır, onun xüsusiyyəti. Əlaqə yəni ki bir şey yapışmaq mənasında qanın sovurmaq üçün bədənə yapışan zəliyə də bəzi hallarda alaq deyirlər. Laxtalanmış qan, daha doğrusu, yapışqanlılıq xüsusiyyətinə görə zəliyə də alaq deyirlər. Bəziləri, yəni bəzi mufəssirlər deyirlər ki, alaq, yəni, laxtalanmış qan, adəmin gilidir ki, yapışqan halda olur. Bu nəzərdir. Başqa bir dəssə alim qeyd idi ki, İnsanın ictimai olan ruhuna aiddir bu. Belə bir söz deyiblər. Bəzən deyirlər ki, ələk, yəni laxtalanmış qanla məqsə, yəni ki, məni, məni aspirma. Yəni Çünki o da zəliyə oxşar yapışqanlıq baxımından. O qadın rəhmində olan, qadın e, məni mənisinə, spermasından gəlib yapışır. Bu da insanın yaradılışının necə olduğunu əsrlər öncə alimlərə demişdir. Yəni mən bu cümləni dedim, e, inşallah ki, e, narahatçılıq olmaz. Yəni şəriə hökmündə adi bir şeydir və bir növ ayənin təfsiridir. Mən burada alimin nəzərini sizə dedim. Bu da bir növ ayə bizə bildirir ki, e, hələ elm, texnologiya, nəbiliom, teleskop nə nə hələ yox idi. Allah deyir ki, insanın xilqəti bax bundandır. Hər bir tərəfin o daxili quruluşunda müəyyən növlü tibbi xüsusiyyətçi b addan seçilmə olmalıdır b-yə və vard insan dünyaya gəlir. Bu fikir nəzərlər də pis nəzər deyil. Bu çünki əlavə oxudum ki, dərsdə nəzər, ruh məsələsi, adamın ciliyi və bu qadın və kişi e, sperması deyə bunlar nəzərlər pis deyil, amma ən dolğun və düzgün nəzər laxtalanmış qandır. Məqsəd bura sperma falan-falan deyə o çox götürməyə də olmaz alat yəni haxtalanmaşqan insa yarınıb ondan düzdür bunda torpağıdır qandır nə bilim üzü sürəm spermada hamısının rolu var haxtalanmaşqan başqa bir qüssiyyətdir bu üçüncəyə